Salamlar, vaxtınız xeyir olsun dəyərli tamaşaçılarımız. Sizin səhət proqramında hər birinizi xoş gördük. Bugün də çox maraqlı və çox aktual bir mövzu ilə görüşünüzə gəlmişik. Odur ki, diqqətiniz bizdə olsun. Beləliklə, bugünkü həkim qonağımız kimdir? Azərbaycan Tibb Universitetinin dissertantı, Nordik Klinikasının həkimi Maya xanım Rüstəmova bizimlə bərabərdir. Həkim, xoş gəlmişsiniz, xoş gördük sizi. Sağ olun, xoş gəlmişsiniz. Və bu yeni ildə sizinlə ilk görüşümüzdür. Arzu edirəm ki, iliniz uğurlu olsun inşallah, canımız sağlam olsun əsas məsələ və istədiyimiz hər şeyə çata bilək, necə deyərlər. Amma bəzən, yəni biz nə qədər sağlamlıq arzulasaq da, bəzən xəstəliklər gəlib bizi yaxalayır, biz istəsək belə onlardan can qurtarmağa biraz çətinlik çəkirik. Bilirəm ki, bir çox insanlar da qurd xəstəliklərindən uşaqlı, böyüklü, yəni yaşından asılı olmayaraq qurd xəstəliklərindən əziyyət çəkirlər. Ona görə də istəyirəm ki, elə aidiyyatı üzrə mövzumuzu yenə də qurdlardan başlayaq. Ümumiyyətlə, qurd xəstəlikləri nədir və neçə növ qurdlara daha çox rast gəlinir insan orqanizmində? Bugünkü günü həmişə olduğu kimi, bugün də biz qurd xəstəliklərindən danışacağıq. Demək olar ki, insan orqanizmində nematohelmintis, girdə qurdlar və plathelmintis, yastı qurdlar parazitik həyat keçirirlər. Plathelmintilər əsasən leç şəkilli və sorucuları ayrılırlar. Mən həmişə olduğu kimi, bugünkü günü də qurd xəstəliklərindən danışmaq istərdim ki, insan orqanizmində bir neçə qurd növləri vardır ki, bunlardan ən çox rast gəldiyimiz lembilyalar, askarida, trixosefalioz və enteribioz, yəni tükbaş və biz quyruqlardır. Bu qurdlar orqanizmdə müxtəlif narahatçılıqlar törədir. Helmintlər və onların sürfələri insan orqanizminin üzv və toxumalarını zədələyirlər. Demək olar ki, vitaminlərin bədənə sovrulmasına və qida maddələrinin orqanizmə sovrulmasına mane olurlar. Gənc nəslin inkişafını azaldır və əmək fəaliyyətinə mane olurlar. Demək olar ki, mən burada onu da qeyd etmək istərdim ki, hal-hazırda ən geniş yayılmış qurdlardan lembilyalar haqqında bugün danışmaq istərdim. Lembilya intestinalis kimi tanıdığımız giardiya lembilya, giardiya cinsinə aid edilmişdir. İki morfoloji formada olur, trafozoid və sista formasında. Lembilyalar insan orqanizmində əsasən öd yolunda 12 barmaq bağırsaq və acı bağırsaqların epidel qirşasında intensiv çoxalması mülayim iltihablı əlamətlər törədir ki, bu da nəticədə bağırsaqların zədələnməsinə gətirib çıxardır. Hətta lembilyalar olan şəxslərdə həzm prosesinin pozulması, əmək fəaliyyətinin azalması, qarın nahiyəsində ağrıların olması, ağız qoxusunun olması, iştahanın azalması, bədən çəkisinin azalması, hətta allergik reaksiyalarda belə olur. Xəstəlik xroniki hal alıb, uzun müddət davam edə bilər. Simptomlu xəstəlik, yəni lembilyalar istər uşaqlarda, istər böyük şəxslərdə də müşahidə oluna bilir. Hətta görürsünüz ki, orqanizmdə, yəni bağırsaqlarda lembilyalar olduğu halda bu zaman dəri səpkilərinin olması, dəridə sızanaqların olması, dəridə qaşınmaların, tünd rəngli, ağ rəngli ləkələrin olması, hətta allergik reaksiyalar belə təsadüf edilir. Demək olar ki, lembilyalar olan şəxslərdə baş ağrısı, baş gicəllənməsi, yuxusuzluq, əsəbilik halları da yəni təsadüf edilir. Mən burada askarida qurdu haqqında da danışmaq istərdim. Askarida qurdu müxtəlif cinsli iri nematodadır. Parazitin bədəni çubuq formasındadır, erkəkli dişili olur, yəni erkəyin uzunluğu 20-25 cm, dişinin uzunluğu 30-35 cm-ə bərabər ola bilir. Askarida qurdu insanın nazik bağırsağında bədənini bükməklə parazitik həyat keçirir, hətta askaritlər orqanizmdə olduqda belə müxtəlif patoloji pozulmalara gətirib çıxardır. Xəstələrdə tez-tez qəbizlik halları müşahidə olunur, ishal olur və saçların tökülməsinə, hətta görürsünüz, dəridə səpkilərin olmasına, müxtəlif bədəndə qaşınmaların, bədən nahiyəsində, bəzi nahiyələrdə sızanaqların olması belə müşahidə edilir. Hətta uşaqlarda da askaritlər olur ki, uşaqlarda askaritlər olduqda sinir sisteminin pozulmasına, qavrama qabiliyyətinin azalmasına, əsəbiliyə, zihni və fiziki zəifliyə belə gətirib çıxarda bilir. Böyük şəxslərdə də askaritlər olduğu halda iş qabiliyyətinin azalması olur.
olur, əsəbilik olur, əzginlik olur, ümumi zəiflik olur. Görürsünüz ki, bu yuxunun pozulmasına əsəbliyə belə gətirib çıxarda bilir. Mən burada bugünkü günü trixosefalyoz, yəni tük baş qurdu haqqında da danışmaq istərdim. Mədə bağırsağa ən çox təsir edən qurdlardan biridir. Trixosefalyoz, yəni tük baş qurdu insan orqanizmində olur ki, bu da bağırsaqlarda yoğun bağırsağın kör bağırsaq hissəsində olur və selikli qişaya tükə oxşar başını sancar yaşayır. Uşaqlarda trixosefalyoz, yəni tük baş qurdu olduqda dərisinin rəngi solğunlaşır, çəkisi azalır, yaşıtlarından geri qalır uşaqlar, hətta da adətən alçaq boylu olurlar. Görürsünüz ki, uşaqlarda yəni tez-tez xəstələnirlər, müxtəlif narahatçılıqlar yaranır. Mən onu da demək istərdim ki, enterobioz qurdu, bayaq qeyd etdiyimiz enterobioz qurdu, biz quyruqlar haqqında da danışmaq istərdim. Biz quyruqlar xırda qurdlardır, hətta gözlə görünməsi belə mümkün olur. Bu qurdlar nazik bağırsağın aşağı və bütün yoğun bağırsağında insanın orqanizmində yerləşir və 3-4 həftə yaşadıqdan sonra bağırsağın aşağı hissəsinə, düz bağırsağa enirlər və xaric olma ehtimalı olur. Biz quyruqlar uşaqlarda olduqda uşaqların əhval ruhiyyəsi pisləşir, yaşdaşları zəifləyir, hətta görürsünüz ki, uşaqlar gecə yatan zaman istər uşaqlarda, istər böyüklərdə də biz quyruqlar ola bilir, onu da qeyd etmək istərdim. Xəstələr gecə yatan zaman sinirini qıcıqlandırır və hətta görürsünüz ki, müxtəlif narahatçılıqlar, qaşınmalara belə gətirib çıxarda bilir. Çox gözəl. Mən bu arada istəyirəm ki, Maya xanımın əlaqə nömrələrini söyləyim, hörmətli tamaşaçılar sizə. 055-824-84-24 070-898-03-40 012-449-63-34 saylı telefon nömrəsi vasitəsilə Maya xanımla əlaqə saxlaya bilərsiniz. Təbii ki, əgər sizin özünüzdə və yaxud da ki, övladınız və ya da bir ailə üzvləriniz əgər hansısa bir parazitdən əziyyət çəkirsə, o zaman çalışın ki, vaxtında müalicəsini eləyəsiniz. Çünki bilirik ki, istənilən bir gecikdirdiyimiz xəstəliyin sonradan müalicəsini eləmək həm maddi tərəfdən baha başa gəlir insan üçün, həm də təbii ki, bir qədər daha çox vaxt tələb olunur. Ona görə də zamanında aşkarlanan zaman, çünki siz əlamətləri söylürsünüz, həkim artıq valideyn əlamətdən hiss eləyir, bir şübhələnirsə, ən azı bir həkimə baş çəkməlidir, həkimə göstərməlidir övladını. Mən bilirəm ki, siz bu qurd xəstəlikləri olanda təbii ki, qurdun növündən asılı olaraq ödün yuyulması prosesində həyata keçirirsiniz. Gəlin ümumiyyətlə bir tamaşaçılara aydınlaşdıraq görək, ödün yuyulması nə deməkdir və tək qurdlarda mı, yoxsa ümumiyyətlə başqa bir ödün, başqa bir xəstəliklərində də mi bunu həyata keçirirsiniz? Bəli, biz ödün yuyulmasını ödə olan başqa bir xəstəliklər zamanı da həyata keçirə bilirik. Ödün yuyulması bizim tərəfimizdən aparılır, çox əlverişlidir. Dəri qaşınmalarında, dəri səpkilərində də ödün yuyulması çox gözəl rol oynayır. Hətta mən burada onu da qeyd etmək istərdim ki, qara ciyərdə öd fasiləsiz olaraq hasil olunur ki, bu da öd kisəsinə yığılır. Həzm prosesinin əsasını təşkil edir öd kisəsi. Həzm prosesində ödün iştirakı öd kisəsinin öd yollarını müvafiq peristaltikası və öddüs fikterinin açılması hesabına 12 barmaq bağırsağa tökülməsi ilə başa gəlir. Məsələn, öd kisəsinin 12 barmaq bağırsağa tökülməsini təmin edir və qastrin ödün sintezini və evakuasiyasını stimullaşdırır. Xəstələr bir də görürsünüz ki, hətta həzm prosesinin pozulmasından, öyümə, ağızda acılığın olmasından, qəyirmə, müxtəlif, yəni ishal və qəbizlikdən şikayətlənirlər. Bu zaman ödün yulması çox əlverişli, çox gözəl rol oynayır. Ödün yuyulmasını bizim tərəfimizdən təbii üsullarla aparırıq. Zondsuz, ağrısız üsulla ödün yuyulması bizim klinikamızda aparılır. Öd yuyulması zamanı hətta orqanizm toksinlərdən təmizlənir, öd axarları təmizlənir. Bu zamanda xəstələr rahatlıq tapır. Bir də görürsünüz ki, xəstələr bir stəkan su içdikdə belə ağzımızda acılıq mı olur və yaxud köp olur deyə narahatçılıq şikayət
kifayətlənirlər. Bu zamanda ödün yuyulması, hətta lembilyozlu xəstələrdə belə, qurd xəstəliklərində belə ödün yuyulması çox gözəl, çox əhəmiyyətli rolu vardır. Adətən insanlar söyləyirlər ki, ödümdə qatlaşma var deyə ağzım acı olur və yaxud da ki, köp olur. Bunun hamısında deyirsiniz ki, yəni, ödün yuyulması ilə bunu aradan qaldırma bəli, mümkündür. Qatlaşma zamanı ödü olan acı, qatı möhtəviyyətin xaric olunması zamanı da burada xəstələr çox yaxşı, çox effektli, yəni rahatçılıq tapırlar. Biz bu müalicələri təbii üsullarla aparırıq. Mənim apardığım müalicələr təbii üsullarla aparılır. İstər qurd xəstəliklərində, istər ödün yuyulmasında, hətta kosmetoloji xəstəliklərdə belə bizim tərəfimizdən təbii müalicələr aparılır. Bu zamanda burada təbii apardığımız müalicələr zamanı qurd xəstəliklərində qurdların təmizlənməsi, tökülməsini xəstələr özləri də müşahidə edə bilirlər, görürlər, bəli. Hətta onu da demək istərdim ki, təbii üsullarla apardığımız müalicələr zamanı təbii aparılan müalicələr çox əlverişlidir. Yəni, orqanizmə heç bir zərər vermədən, ziyan vermədən çox gözəl və effektli olur. Mən hətta onu da qeyd etmək istərdim ki, bir də görürsünüz ki, xəstələr qurd xəstəlikləri zamanı uzun müddətli qurd dərmanları qəbul edirlər. Bu halda da uzun müddətli qurd dərmanı qəbul etdikdə qaraciyərə zərərlidir və başqa orqanları da zədələyə bilər. Ona görə də valideynlərə belə deyək də bir balaca ismarıc verdi buradan həkim ki, valideynlər öz başına nəinki qurd dərmanları, ümumiyyətlə heç bir dərmanları çalışın ki, öz başına övladınıza verməyəsiniz. Çünki müəyyən bir əks göstərişlər ola bilər. Əgər həkim övladınızı yoxlamırsa, uşağınıza baxmırsa, təbii ki, digər bir qeyri peşəkarın məsləhəti ilə bunları eləmək sonunda müəyyən yenə də fəsadlar verir. Bu arada bir daha nəzərinizə çatdırım, hörmətli tamaşaçılar, Maya xanımın əlaqə nömrəsini 055-824-70-078-03-40-012-449-63-34 şəhər telefonudur. 012 ilə, bəli, siz istəsəz mobil telefondan, istəsəz də şəhər telefondan təbii ki, Maya xanımla əlaqə saxlaya bilərsiniz. Maya xanım, bir də istəyirəm bir ödün yuyulmasına toxunaq. Biz ödün yuyulmasında ümumiyyətlə insanlar, belə deyək də, müəyyən bir hazırlıq prosesi keçirlərmi ki? Yəni, necə gəlmək lazımdır o prosedura ki, siz ödün yuyulmasını həyata keçirə biləsiniz? Ödün yuyulması zamanı biz yəni ödə qatlaşmanın hansısa bir narahatçılığın yaranması varsa biz ilk öncə onu UZİ aparatından, yəni ultrasəs müayinəsindən keçiririk və orada hansısa bir problem aşkarlanarsa ona uyğun biz ödün yuyulmasını təyin edirik. Hətta bizim klinikamızda, Nordin klinikasında hal-hazırda endirimlərimiz var və klinikamızda çox gözəl laboratoriyamız fəaliyyət göstərir. Bizim laboratoriya yamızda bütün qurd xəstəliklərinə bağlı müayinələr aparılır. Əgər istər öd yuyulmasında öddə olan hansısa bir narahatçılıqlar varsa, ultrasəs müayinəsindən bayaq dediyim kimi, qeyd etdiyim kimi keçdikdə, o zaman da biz o müalicələri təbii üsullarla bizim tərəfimizdən aparılır və tam effektli və gözəl xəstələr nəticələr əldə edə bilirlər. Ödün yuyulması gedən prosesdə xəstələr belə deyək də, bir yemək qəbul edə bilirlərmi, yoxsa müəyyən bir dieta tətbiq edirsiniz həmin gün ərzində? Bəli, həmin gün ərzində ödün yuyulmasını bir gün əvvəl biz pəhriz təyin edirik xəstələrə. Sabahsı günü ödün yuyulma prosesinə bir gün sonra, yəni ödün yuyulmasını aparırıq və orada hansısa bir problemlər yaşanırsa 20 gün, 15 gün, hətta bir ay ərzində problemə baxıb biz onlara müalicə tətbiq edirik və bir müddət xəstələr, yəni pasientlərimiz müalicələri qəbul edirlər və orada pəhriz də önəmlidir. Biz onu özümüz orada olan problemlərə uyğun təyin edirik. Pəhrizi təyin edirsiniz. Hətta onu da üzr istəyirəm, qeyd etmək istərdim ki, bəzən bizə müraciət edirlər, daşı olan öddə daş olarsa olan xəstələrin ödünü yumaq olmaz. Bunu da mən qeyd etmək istərdim ki, yəni daş olarsa öd kisəsində onu yumaq mümkün deyil. Mümkün deyil. Həkim, bir çox insanları adətən belə bir sual maraqlandırır ki, məsəl üçün, mənim ailə üzvümdə tutaq ki, 5 nəfər varsa, üçümüzdə qurd var və fərqli qurd növləri var. Yəni, 3 nəfərdə fərqli-fərqli. Yəni, bunu bir balaca istəyirlər, səbəbini siz söyləyəsiniz, görək ki, ümumiyyətlə, ailədə belə fərqli qurdların olması nədən yaranır, nədən baş verir? Çünki biz bilirik ki, müəyyən qurdlar var ki, o
keçici xarakter daşıyır. Yəni bir ailə üzvündə varsa, digərində də olması, yəni normal bir haldır. Bu ilə bağlı istəyirəm bir məlumat verəsiniz. Bəli, qurd xəstəlikləri hər bir insan, hər bir sağlam insan belə hər bir yerdə qurd xəstəliyinə yoluxa bilər. Yəni qurd xəstəliyi olduqda ailə üzvlərində sizin söylədiyiniz kimi bir nəfərdə lembliya qurdu aşkarlanarsa, digər ailə üzvlərində enterobioz, yəni biz quyruqlar aşkarlana bilər. Hətta bir biz quyruqlar yayılan belə qurdlar yəni ki aiddir. Biz onu da demək istərdim ki, ailədə bir nəfərdə olarsa, digər ailə üzvlərində də biz quyruqların, tük baş qurdlarının yayılma ehtimalı mümkündür. Ancaq askarida qurdu olarsa ailədə bir nəfərdə, digər ailə üzvündə olmaya bilər. Yəni onun üçün də ailə üzvlərinin hər biri müayinə olunmağı önəmlidir. Əgər aşkarlanarsa bir nəfərdə qurd, o zaman da bütün ailə üzvləri müayinə olunmalıdır. Əgər orada hansısa qurdun olması aşkarlandıqda həkimə müraciət etmək vasitəsilə bu qurd xəstəliyindən azad olmaları mümkündür. Ümumiyyətlə biz bilirik ki, insan belə deyək də, orqanizmində immunitet zəifləyirsə, daha tez-tez xəstəliklərə yoluxur və immunitetin gücləndirilməsi üçün də yenə də müəyyən vasitələr var, hansı ki bizim əlimizdə çox rahat bir şəkildə bizə təqdim olur. İndi bizim masamızın üzərində də təbii ki çox gözəl təbii bitkilərdən hazırlanmış preparatlar var. Mən istəyirəm bu barədə siz tamaşaçılarımıza məlumat verəsiniz. Deməli, orada bizim masamızın üstündə arı südü bağlı polen, deməli, arı südü məcunu vardır ki, biz bu məcunu yəni pasientlərimizə təklif edirik. Vitaminlərin, yəni orqanizm üçün daxil olmasına çox gözəl vitamin balansını yaxşılaşdırır. Hətta görürsünüz ki, yaddaşın güclənməsinə belə yaxşı təsir göstərir. Burada zəncəfilli bizim bir məcunumuz da vardır ki, biz bronxial asmada, yəni bəlğəmli bronxlarda bəlğəm olarsa, öskürək olarsa, soyuq dəymə olarsa, biz bu zəncəfilli məcunla yəni xəstələrimizə məsləhət görürük. Hətta burada ballı polenli bizim bir məcunumuz da vardır ki, varlı polenli məcun insan istər uşaqlarda, istər böyüklərdə hər bir kəs bundan istifadə edə bilər və bu qanın artmasında, hətta immunit sistemin artmasında, sümüklərin güclənməsində çox gözəl, çox yaxşı nəticə verir. Burada qüdrət narlı deyə bir məcunumuz da vardır ki, bu da mədə bağırsaq sistemində, qəbizlikdə, yəni çox yaxşı təsirini göstərir. Bilir ki, biz bu məcunlardan da pasientlərimizə, yəni bizə müraciət edən şəxslərə təklif edirik. Çünki bilirik ki, adətən yəni qurd xəstəlikləri olanda da immunitet çox zəifləyir, aşağı düşür. Ona görə də hörmətli tamaşaçılar, elə Maya xanım bir halda ki, təbii üsullarla müalicə həkimidir və təbii üsullarla eləyir bütün bu prosesləri. Ona görə də siz elə təbii bitkilərdən hazırlanmış bu preparatları da əldə eləyə bilərsiniz. Daha ətraflı təbii ki, həkimlərin özü də sizə məlumat verir. Bircə onu söyləyə bilərəm ki, Azərbaycanın istənilən bölgəsinə çatdırılma pulsuz, əməkdaşlar çox gözəl çalışırlar. Ona görə də buyurub müraciət eləyə bilərsiniz. Siz söhbət arasında Maya xanım söylədiniz ki, bu üzdə, dəridə sızanaqlar, səpkilər olur, ləkələr olur, təbii ki, qurdun növündən asılı olaraq. Bu ilə bağlı istəyirəm ki, məlumat verəsiniz. Çünki adətən xanımlarımız bir balaca qarışdırırlar, gedib kosmetoloqa müraciət eləyirlər, müəyyən bir prosedurlar eləyirlər, amma sonda nəticə almırlar. Yəni, effekt o effekt deyil, çünki bilmirlər ki, daxildə hansısa belə deyək də, qurdun təsirindən bunların üzləri və yaxud da ki, bədənlərinin müəyyən hissələri bu cür səpir, sızanaqlar olur və yaxud da ləkələr olur. Buyurun. Bəli, qurd xəstəlikləri zamanı bizim qurd xəstəliklərini aşıladığımız xəstələrin bəzilərində görürsünüz ki, üzlərində səpkilər olur, dərilərində sızanaqlar olur, tünt rəngli ləkələr olur, ağ ləkələr olur. Bu qurd xəstəlikləri zamanı, yəni qurdların orqanizmdə törətdiyi fəsadlardan irəli gələn bir narahatçılıqlar yaşayır xəstələrimiz. Bir də görürsünüz ki, dəridə üzdə olan səpkilər zamanı yerli xarici, yəni üzdən müalicələr aparır. Ki, bu da uzun müddətli, bu sızanaqlar, səpkilər uzun müddətli davam edir. Mən burada onu da qeyd etmək istərdim ki, bizim tərəfimizdən biz bu müayinə edirik. Orada qurd xəstəliyi aşkarlanarsa, yəni qurd xəstəliyinin törədici səbəblərindən dəri zədələnə bilir. Və biz burada olan sızanaqları həm yerli, həm
daxili və xarici müalicələri birlikdə aparırıq və daxili xarici müalicələr birlikdə gedərsə, xanımlar istər hər bir kəs bu sızanaqlardan, yəni səpkilərdən, qaşınmalardan azad ola bilirlər. Mən burada onu da qeyd etmək istərdim ki, bir də görürsünüz ki, üzdən nə qədər müalicələr aparırlar, uzun-uzun səpkilər yaranır, sızanaqlar yaranır, dəri zədələnir. Hətta sonra dəridə çopurlaşma belə, dərini sızanaqlardan xaric etdikdə belə dərinin yerində çopurlaşma belə yaranır. Bizim tərəfimizdən, bizim klinikamızda Helios 2 aparatı vardır ki, o aparat vasitəsilə də biz dərinin çopurlaşmasını, dəridə olan ləkələrin, pigment ləkələrinin, hətta çillərin aparat vasitəsilə aradan qaldırılmasına çox gözəl, çox böyük rolu vardır. Mən bilirəm ki, qur növünün aslı olaraq qaşların tökülməsi və saçların tökülməsi də baş verir və bu ilə bağlı bilirəm ki, sizin çox belə gözəl və uğurlu nailiyyətləriniz var. İstəyirəm o ilə bağlı da bir qısaca məlumat verəsiz ki, bu tamaşaçılar da əgər narahat olurlarsa, belə həddindən artıq çox saç tökülməsində, topa-topa tökülmələrdə, yəni nə eləyə bilərlər? Bizim, bəli, saçların gözəl olması hər bir insanın arzusudur. İstər qaşların, kipriklərin, saçların tökülməsi də qurd xəstəliklərindən bağlı ola bilir. Bu zamanda bizim tərəfimizdən təbii müalicələr aparırıq. Saçın dibindəki sızanaqlar olur, sebariyalar olur, qaşınmalar olur. Bizim tərəfimizdən bu müalicələri təbii üsulla mən aparıram və təbii üsullarla apardığımız müalicələrdə hətta mezalardan da istifadə edirik saçın kökünə biz. Bu zamanda xəstələr çox gözəl, çox rahat, yəni saçlara sahib ola bilirlər. Kimyəvi qurd dərmanlarını həkim bilirəm ki, 3 gün qəbul edib, bir 2 həftə səhv eləmirəmsə fasilə vermək lazımdır, sonra təzədən bir də qəbul eləmək lazımdır. Siz bir halda ki, təbii üsullarla müalicə aparırsınız. Bax, sizin bu apardığınız müalicə müddəti necə təyin olunur? Bilirəm ki, siz otlar, xüsusi dəmləmələr verirsiniz insanlara ki, o qurd bədəndən xaric olsun və təbii ki, müəyyən uyğun prosedurlar da həyata keçirirsiniz. Nə qədər müddət tələb eləyir? Biz orada müayinə edirik, orada olan qurdların növündən asılı olaraq biz vaxtı təyin edirik və olur 15 gün, 20 gün və yaxud da bir ay müddətində müalicə, yəni bir təbii üsullarla aparılan müalicələ biraz uzun çəkə bilər, ancaq çox effektli, çox gözəl, çox yaxşı nəticə verir. Hətta görürsünüz ki, təbii üsullarla müalicə aparırıq deyə bəzən xanımlar evdə uşaqlarda bir də görürsünüz ki, qəbizlik var, ona təkrar elə bir dəmman bitkiləri verirlər ki, qəbizliyi daha da artırmağa ehtimalına gətirib çıxarda bilir. Onun üçün dərman bitkilərini seçdikdə belə düzgün seçilməlidir. Təbii dərman bitkilərindən istifadə olunan zaman onu həm düzgün seçmək lazımdır ki, effekti də daha düzgün, daha gözəl olsun. Bizim tərəfimizdən apardığımız müalicələr təbii dərman bitkilərindən çox effektli, çox əlverişli və heç bir orqanlara zərər vermə yəni çox gözəl nəticələr verir. Hətta bayaq söylədiyim kimi xəstələr özləri də qurdların tökülməsini belə özləri də görə bilirlər. Mən bir daha istəyirəm tamaşaçılarımız üçün Maya xanımın əlaqə nömrəsini söyləyim. 055-824-84-24, 070-898-03-40 və şəhər telefonlarından isə 012-449-63-34 sayılı telefon nömrəsi vasitəsilə Maya xanımla əlaqə saxlaya bilərsiniz. Sizi narahat edən suallarla bağlı təbii ki, soruşa bilərsiniz və ən yaxşısı isə əgər siz qurd xəstəliyini əziyyət çəkirsinizsə, o zaman mütləq baş çəkin, həkim yoxlasın sizin övladınızı və yaxud da ki, özünüzü ən düzgün nə lazımdırsa onu eləsinlər. Ümumiyyətlə, həkim belə deyək də, bu qurda yoluxma yaşları necə, yəni sizin müşahidənizlə necədir? Məsəl üçün, ən çox yaşı deyək bir yaşlı insanlarda, çünki mən bilirəm ki, siz buradasınız, bir yaşlı bəy gözləyir sizi klinikada, ona görə bir yaşlı insanlarda, belə ki, ən az yaşlı uşaqlarda, yəni neçə yaş arasında təsadüf olunur bu xəstəlik? Ümumiyyətcə, 3 yaşından 18 yaşından, 2 yaşında uşaqlarda da misal üçün qurdlar ola bilir. Onu da qeyd etmək istərdim. Kiçik yaşlı uşaqlarda, 18 yaşına qədər uşaqlarda daha tez-tez qurdların yoluxması ehtimalı olur. Mən buradan valideynlərə üzümü tutub deyərdim ki, 18 yaşına qədər olan uşaqları ildə bir dəfə yoxlatdırmaqları, müayinə etdirmələri daha önəmlidir, daha məsləhətlidir. Əgər uşaqlarda ağırlıqlar
ağız suyunun olması, tüpürcək ifrazının olması, uşaqlar yatdıqda dişlərinin qıcanması zamanı belə hallar müşahidə olunarsa, qurd xəstəliklərinlə əlaqələri, yəni laboratoriyada bizim klinikamızda bayaq da qeyd etdim, çox gözəl laboratoriyamız var, başqa klinikalarda da istəsələr, yəni bu qurd xəstəliklərinin aşkarlanmasını müayinə etdirməlidirlər. Orada əgər qurd xəstəliyi aşkarlanarsa, həkim tərəfindən müalicə aparılması daha önəmlidir. Bayaq da qeyd etdi, siz dediyiniz bu dərman preparatlarından bir də görürsünüz ki, evdə hansısa bir valideyn uşağımızda qurd var deyə bir ay ərzində uzun müddətli qurd dərmanı uşaqlara verirlər. Hətta bir gündə bir neçə ədəd qurd dərmanı təyin edib verirlər ki, bu da uşaqlarda başqa bir fəsadlara gətirib çıxarda bilir. Hətta görürsünüz ki, qurd dərmanı çox qəbul olunduqda belə qaraciyərə zərərli olması, yəni deyilir. Mən onu da qeyd etmək istərdim. Bizim bu yaxından bir xanım bizə müraciət etdi və dedi ki, doktor, biz 10 gün ərzində mən hər gün uşağı imalə edirəm, ancaq bu qurd xəstəliyinin aradan qalxması mümkün olmur. Hər gün, yəni uzun müddətdə hər gün imalə olunması qurd xəstəliyini azad eləmək demək deyil. İlk öncə qurdların müalicəsi zamanı xəstə müalicə almalıdır və ondan sonra imalə orada təyin oluna bilər. İmalə etmək də, yəni belə demək olar ki, bir dəfə, iki dəfə imalə olunur. Hər gün, hər gün, yəni uzun müddətdə, 10 gün, 15 gün ərzində hər gün istər böyüklərdə, istər uşaqlarda imalə olunması düzgün hal deyil. Mən onu da qeyd etmək istərdim ki, yəni bunun üçün istər valideynlər, istər özlərində qurd xəstəliyi aşkarlandıqda belə diqqətli olmaqları daha önəmlidir. Çünki qurdlar organizmdə olduqda bir çox xəstəliklərin törənməsinə gətirib çıxardır və bir çox xəstəliklər yaradır. Onun üçün də mən burada onu qeyd etmək istərdim ki, qurd xəstəlikləri əgər aşkarlandıqda hansısa bir əlamətlərini hiss etdikdə belə həkimə müraciət etmələri və qurd xəstəliyindən azad olmağı daha vacibdir. Bir də həkim sonda sadəcə bir cümlənin onu deyə bilərik ki, tamaşaçılarımıza ümumiyyətlə qurdun aşkarlanması üçün cəmi 2 analiz vermək lazımdır. Bir qandan, bir də təbii ki, nəcisdən analiz vermək lazımdır. O da növündən asılı olaraq yəqin ki, bu analizlərdə siz təyin edirsiniz, yoxsa elə hər ikisindən vermək mütləqdir? Bir qısaca 2 cümlə. Ümumiyyətcə, qandan verilən analizlər Lembilə Askarida qurdları üçün daha dəqiq və düzgündür və bir də onu da qeyd etmək istərdim ki, nəcis vasitəsindən də. Təşəkkür edirəm. Çox sağ olun, dəvətimizi qəbul edib gəldiyinizə görə. Sizə də təşəkkür edirəm, hörmətli tamaşaçılar. Bizi izlədiyinizə görə görüşmək ümidi ilə Allaha əmanət olun.